Ermənistan mina xəritələrini gizlətməklə bərpa prosesinə mane olur və işğaldan azad edilən ərazilərin bərpasını ləngidir. Bununla da regionda sülhün qarşısını alır. Bunu Prezidentin köməkçisi Hikmət Hacıyev Beynəlxalq Mina Xəbərdarlığı və Mina Aksiyasına Yardım Günü ilə bağlı Ada Universitetində keçirilən tədbirdə dedi. Prezident köməkçisi bildirdi ki, 30 illik işğal müddətində Ermənistanın işi Azərbaycan ərazisinə çoxlu sayda mina bastırmaq olub. Ermənistan mina xəritəsini Azərbaycana təqdim etməməklə beynəlxalq qanunları pozur. Bu, xüsusilə insanların ölümünə, ağır yaralanmasına səbəb olur. Beynəlxalq humanitar hüquqa əsasən Ermənistan Azərbaycanın mülki əhalisinin hüquqlarını da pozur. Beləliklə, həm mülki vətəndaşlarımız, həm də ərazilərimiz mina təhlükəsinə məruz qalır. Minalar və partlamayan sursatlar ətraf mühitə də ciddi ziyan vurur. BMT İnkişaf Proqramının Prezident nümayəndəsinin müşaviri Charo Bist çıxışında bildirdi ki, mina təhlükəsini aradan qaldırmaq üçün birgə çalışmalıyıq. Qarşıdan gələn müddət ərzində texniki ekspertiza, avadanlıq və digər istiqamətlərdə Azərbaycana dəstək göstərməkdə davam edəcəyik. Azad olunmuş ərazilərin minalardan təmizlənməsi üçün BMT Azərbaycana 1 milyon dollar ayırıb. Bu, əhəmiyyətli məsələ kimi nəzərə alınmalıdır. Minalar mürəkkəb ərazilərdədir. Biz isə fəaliyyətimizi mina və partlamamış sursatlarla bağlı məlumatlandırmaya yönətmişik. Azərbaycanla beynəlxalq təşkilatlar arasında əməkdaşlığın qurulması mühüm nailiyyətlər əldə etməyə imkan verir. Skype-la tədbirə qoşulan Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədr müavini Samir Poladov bildirdi ki, Ermənistanın mina xəritəsini təqdim etməməsi nəticəsində işğaldan azad edilən ərazilərin minalardan təmizlənməsinə çox vaxt sərf edilir və xeyli vəsait xərclənir. O, azad edilən ərazilərdə 18 nəfərin minadan həlak olduğunu, 32 nəfərin isə xəsarət aldığını açıqladı. Xüsusilə də tank və piyada əleyhinə minaların təhlükə mənbəyi olduğunu vurğuladı. Tədbirə qatılan Füzuli rayon sakini Asif Əhmədov mina təhlükəsində ayağının birini itirən sakinlərimizdəndir. Bildirdi ki, bundan əvvəl qardaşı da minaya düşərək həlak olub. QHT rəhbərləri və ekspertlər bildirdilər ki, müharibə bitsə də təhlükə hələ bitməyib. Çünki Azərbaycanda minaya düşənlərin sayı Cənubi Qafqazda minaya düşənlərin sayından 2 dəfə çoxdur. Bu baxımdan mina xəritəsini vermədiyinə görə beynəlxalq təşkilatlar Ermənistana çağırış etməlidir, deyə diplomatik korpusun nümayəndələrinin və hərbi atəşələrin iştirakı ilə keçirilən tədbirdə vurğulandı. Azərbaycana elimizdən gələn dəstəyi verməyə qayret ediyoruz. Tabii ki, Ermənistanın bu mayınların haritalarını bugüne kadar Azerbaycan'a vermemiş olmaması uluslararası hukuka aykırı bir durum. Bunların bir an önce verilmesini talep ediyoruz biz de ve bu konuda uluslararası forumlarda da elimizden gelen gayreti gösteriyoruz. Diğer taraftan Türkiye olarak mayınların temizlenmesi konusunda da Azerbaycan'a destek oluyoruz. Düşünürüm ki minalardan temizleme çok vacip meseledir. Bu yalnız təhlükəsizliklə bağlı deyil, həm də insan haqları ilə bağlıdır. Bu proses tez bir zamanda tamamlanmalıdır. Münaqişədən sonra bir çox humanitar məsələlər qalır. Onlardan biri də minalardan təmizlənmədir. Həmçinin müharibədə həlak olanların cəsədlərinin tapılması, əsirlərin mübadiləsi, hər iki tərəfdən iddia edilən müharibə cinayətləri məsələsi araşdırılmalıdır. Bildirildi ki, Azərbaycan da daxil olmaqla təkcə 2020-ci ildə dünyada 10 mindən çox insan mina və partlamamış hərbi sursatın qurbanına çevrilib ki, bunların da hər 4 nəfərdən biri uşaqlardır.